Mayın 10-da Qeyd İctimai Birliyinin təşkilatçılığı ilə Ulu Öndər Heydər Əliyevin anadan olmasının 99-cu il dönümünə həsr olunmuş Tariximizin Lideri adlı tədbir keçirildi. Yunus Əmrə İnstitutunun Bakıdakı nümayəndəliyində keçirilən tədbirdə ictimai-siyasi xadimlər, gənc könüllülər və media nümayəndələri iştirak edirdilər. Əvvəlcə Azərbaycan Respublikasının dövlətimini səsləndirildi. Ümummilli lider Heydər Əliyevin və torpaqlarımızın azadlığı uğrunda şəhid olmuş qəhrəman vətən övladlarının əziz xatirəsi bir dəqiqəlik sükutla yad edildi. Sonra ümummilli lider Heydər Əliyevin siyasi fəaliyyəti ilə bağlı qısa video çarx nümayiş etdirildi. Yunus Əmrə İnstitutunun Bakı nümayəndəliyinin rəhbəri Səlçuk Qaraqılıç tədbiri giriş sözü ilə açarıq dahi şəxsiyyət Heydər Əliyevin Azərbaycan mədəniyyətinə və incəsənətinə verdiyi töhfələrdən geniş danışdı. Rəhmətli Heydər Əliyevin doğumunun 99-cu il dönümü dolayısıyla enstitümüzdə bir fəaliyyətə icra etmək istedik. Benim için Heydər Əliyev bir kültür müəssisəsi olarak onun siyasi ve devlet adamlığı yönünden çok onun kültüre ve sanata olan bakışını ele almak isterim. Bildiğiniz gibi tarihin büyük kahramanları genellikle devleti iyi idare eden büyük liderlerdir. Ama bu büyük liderlerin ayırıcı vasıflarından biri kendi milli kültürlerine, milli sanatlarına son derece dikkatle eğilen ve önem veren isimlerdir. Heydər Əliyev bence çağdaş Azerbaycan'ın hem kurucusu hem kurtarıcısı olmakla birlikte Azerbaycan dilinin ve Azerbaycan medeniyetinin de inşası ve onun gelişimi için son derece büyük hizmet etmiş önemli bir devlet adamıdır. Aklıma ilk gelen Hüseyin Cavit'in mezarının Bakü'ye, Nahçıvan'a getirilmesi ve ona büyük kıymet vermesi bence onun büyüklüğünü gösteren en bariz özelliklerden biridir. Yanlış hatırlamıyorsam 1994 yılında da Fuzuli'yi anma toplantılarının icra eden bu büyük devlet adamımızı rahmetle ve saygıyla anıyorum. Ve diliyorum ki gelecek nesillerde, nesiller içerisinde nice Heydər Əliyevlerin yetişmesi bu toprakların bağımsız ve hür olabilmesi için bence son derece elzemdir. Rahmet olsun diliyorum. Çıxış edən Milli Məclisin deputatı Vüqar İskəndərov Ulu Öndər Heydər Əliyevin 1969, 1982 və 1993, 2003-cü illərdə Azərbaycana rəhbərlik etdiyi dövrlərdə həyata keçirilən islahatlardan söhbət açdı. Əsas tədbirin mahiyyəti gənclərimiz arasında milli liderimizin həyat fəaliyyətinin təbliğ olunması, araşdırılması. Çünki Ulu Öndər elə bir böyük Azərbaycan olub ki, mən düşünürəm ki, hələ də onun haqqında yazılan kitablar azdır, çəkilən filmlər azdır. Ümumi liderimizin bütün həyatı, fəaliyyəti, dərin araşdırma və burada gənclərin üzərinə böyük rol düşür. Düşünürəm ki, Azərbaycan gəncliyi milli liderimizi heç vaxt unutmayacaq və onun həyatı, Azərbaycanla bağlı gördüyü işlər daimi Azərbaycan xalqının əsasən də Azərbaycan gənclərinin xatirini daimi yaşayacaq və onun həyat yolu onlara bir mayak olacaqdır. Qeyd İctimai Birliyinin sədri Tural Nurməmmədov çıxış edərək ümumilli lider Heydər Əliyevin həyata keçirdiyi uğurlu gənclər siyasətindən ətraflı bəhs etdi. Xalqın mütləq əksəriyyətinin səs çoxluğu ilə prezident seçilən ümumilli lider Heydər Əliyev prezident seçiləndə belə bir ifadə söyləmişdi. Mən ömrümün sonuna kimi Azərbaycan xalqına sədaqətlə xidmət edəcəyimə, ömrümü Azərbaycanın gələcək inkişafına sərf edəcəyim. Doğrudan da belə oldu. Ümumlidir Heydər Əliyev ömrünün sonuna kimi Azərbaycan xalqına sədaqətlə xidmət etdi. Ömrünü Azərbaycanın gələcəyinə, inkişafına sərf etdi. Bugün onun ruhu şaddır. Cənab Prezidentimiz İlham Əliyev onun uğurlu yolunu layiqincə davam etdirir. Tədbirin bədii hissəsində Qeyd İctimai Birliyinin tabiliyindəki Mədəniyyət Klubunun salistləri çıxış edərək dahi şəxsiyyət Heydər Əliyevə həsr olunmuş mahnılar ifa etdilər. Tədbirdə həmçinin Ulu Öndərə həsr olunmuş şeirlər səsləndirildi. Cavid Əkbərov, Samir Paşayev, İki Sahil TV.